gören boyda 3 minik maşını toquşub, 2 nəfər dünyasını dəyişib. İdarə etməni itirən Mercedes marka minik maşını 2 avtomobilə çırpılıb, sonra yol kənarındakı su arxına düşüb. Qəza zamanı 2 nəfər Ayxan İskəndərov və Rəşad Hüseynov dünyasını dəyişib. Mercedes markalı maşının, RAV maşını dəymiş yolun kənarında. Dəymişdi, uşaq çıxmışdı yolun kənarına. Bu 400 faralı maşın geldi, yolun kenarına dayanmıştı, onlara çırpıldı, sonra da geldi, düştü şeye, bura kanala. 400'dan bir nəfər düştü maşın, aynadan sonra düştü. Bir nəfər də bu RAV maşından yaralandı. Fakt ilə əlaqədar araşdırma davam etdirilir. Rahim Məmmədov, İlgiz Abdurrahmanov, Dünya TV.